Azərbaycan ordusunun ehtiyatlı olan polkovniki Xəzər Abbasov vəfat edib. O evində olarkən qəfil ürək tutmasından dünyasını dəyişib. Ehtiyatlı olan polkovnik Fəxrədin Qaraoğlu dəstəsi ilə Qurtqabsa qəbirsanığında dəfn olunub. Qeyd edək ki, Abbasov Xəzər Həmidovlu 1968-ci ildə Bakıdan olub. O Minsk Ali Hərbi və Siyasi Məktəbinin məzunudur. Döüş bölgəsindəki fəaliyyəti ilə yanaşı, Müdafiə Nazirliyinin Əks-kəşf və İdarəsində də müxtəlif vəzifələrdə çalışıb. Bundan başqa Xəzər Abbasov əvvəllər Azərbaycanın Qazaxstandakı və Gürcüstandakı səfirliklərinin hərbi ataşesi vəzifəsində də işləyib. O, daha sonra xidmətini Müdafiə Nazirliyində davam etdirib. Polkovnik Abbasov xidmətədə ikən müxtəlif medal və ordenlərlə təltif edilib. 4 il öncə iqtiyata çıxan polkovnik Abbasovun ötən gün 54 yaşı tamam olacaqdı.